Elhamdülillah. Vessalatun selamun ala Rasulillah. Eşhedü en la ilaha illallah vahdehu la şerike leh. Ve eşhedü en Muhammedan abduhu ve rasuluhu amma ba'd. Əxlaq <laughs> və nəfsin təmizlənməsi haqqında olan qaydalar və faydalar. 1-ci İnsanın kamilliyi faydalı elm və salih əməlinə görədir. İnsan ucalır elm və əməlinə, faydalı elim və salih əmələ görə. 2-ci fayda: علاقات وثبوت قدم العبد على هذا الصراط في هذه الدار يثبت على الصراط في الاخره. Yəni insanın bu dünyadakı sirat üzərində ayağının sabit olmasına görə axirətdə Sirat körpüsündə sabit olacaqdır. Yəni nə qədər bu dünyada sabit olarsa, sağa sola meyl etməzsə, sağa sola çıxmazsa və bir o qədər də Sirat körpüsü üzərində sabit olacaqdır. Buna görə Əminə qeyyimə Rəhimlullah buyurur ki, insan bu dünyadakı sırat-ı müstəqim üzərində olan gedişatına baxsın. Burda necə gedirsə, orada da o cür gedəcəkdir. Nə qədər burada sabit olubsa ayağı, bir o qədər orada sabit olacaqdır. Hansı sırat körpüsü? Qılıçdan daha iti və tükdən daha nazikdir. Həmçinin qaydalardan 3-cü. Latastauhish min tafarrudik fi tariq alhaq. Haq yolunda tək olmağından çəkinmə, qorxma, darıxma, sıxıntı duyma. Bəzən insan tək olanda narahatçılıq keçirir. Əgər sən haqq yolunda tək olsan belə, buna görə narahat olma. 4-cü qayda كلُّ من كان أعرف بالحق واتبع له كان أولى بالسراط المستقيم حقُّه بلِبْ وَنَا تَابِعُ سراط المستقيمَ ضهَى لائِكْتُر حقُّه بلِبْ وَنَا تَابِعُ اللَّهُمَّ أمَلَدَانَ ضغرُ يُلَى ضهَى لائِكْتِر 5- كلَّ كان العبد أتمَّ عبوديَّةً كان العِعانةُ له من الله أعظم İnsanın qulluğuna qədər tam şəkildə olarsa, Allah Taalanın ona olan yardımı da daha böyük, daha tam şəkildə olar. Deməli, qulluq tam olarsa və yardım da bir o qədər böyük olar. Necə ki ayədə Allah Taala buyurur: Əleyhissallahu bi kafin abdə. Məgər Allah Taala öz quluna kifayət deyilmi? Məgər Allah Taala öz quluna kifayət deyilmi? Bəli, Allah Taala quluna kifayətdir. Yəni Allah Taalanın quluna olan yardımı İbn Qayyim Rəhimehullah buyurur, qulun qulluğundan asılıdır. Əgər insanın qulluğu, Allah olan ibadəti tam şəkildə olarsa, Allah Taalanın ona olan yardımı tam şəkildə olar. Əgər azalarsa, yardım azalar. Əgər heç qulluğu, ibadəti olmazsa, heç bir yardım da olmaz. 6-cı qayda. Əl-isti'anatu billahi tecməa əslayn. Allahdan yardım istəmək, ya ka na'budu və iyyaka nasta'in və iyyaka nasta'in bu Allahdan yardım istəməkdir. Allahdan yardım istəmək 2 əsası özündə cəm edir. Əs-sıqatu billah Allaha güvənmək və Allaha etimad etmək. 7-ci qayda La yakun al-abd mutahaqqiqan bi iyyaka na'budu illa bi aslayn al-ikhlas wal mutaba'ah. Yəni insan deyir iyyaka na'budu sözünü doğrultmuş, həyata keçirmiş sayılmaz iki əsas olmasa. İxlas və təbəçilik. Yəni insan iyyaka na'budu sözünü nə vaxt doğrultmuş olur? İbadətini ikhlas üzərində və sünnə üzərində etmədikcə. Əgər bunlardan biri yoxdursa və ya heç biri yoxdursa, insan nə qədər desə də ye ka nabudu yalnız ona ibadət edərək artıq o sözün faydası olmur. Sadəcə quru söz olur. Yəni əsas söz yox, onu doğrultmaq lazımdır və onu da doğrultmaq iki əsasdan olur. Hansılardır? İxlas və bir də təvəccühlik. 8-ci qayda لا يعرف سر العبوديه وغايته الا من عرف حقائق الاسماء والصفات وعرف معنى الالهيه قلله سررني وونون غايسني اللهن اد و صفاتلني و اولوهيت معناسني بلميان انسان بلا بلمز و نكيم رحم الله ويوررد كي Yəni Allahın ad və sifətlərini bilməyən insan Allah'a düzgün ibadət edə bilməz. İnsanın düzgün ibadət etməsi Allahın adlarını və sifətlərini bilməkdir. Çünki o adların insandan gərəkdir də şeylər var. Əgər bir insan deyir Allahın adlarını yozursa, qəbul eləmirsə, o təhrif edirsə, deyir necədir o insan Allah'a düzgün ibadət edərsə? Ona görə deyir ki, qulluğun sirri və qayəsi Allahın ad və sifətlərini tanımaqla olur. 9-cu qayda: "Mən zəamə ennehu yəsul ila maqam in yəsqut anhu fihi ətəbbüd, fa huwa zındiqun kafirun billah." Kim iddia edirsə ki, hər hansı bir məqama çatmaqla ibadət ondan düşür. O, zındıqdır və Allah'a küfr edən bir kimsədir. Bəzi batil firqələrdə var ki, yəni insan ibadət edir, edir, edir. Sonra elə bir dərəcəyə çatır ki, artıq təkəlif, təkliflər, yəni təklif nədir? Əmir və qadağalar ibadət ondan götürülür. Hə, Suflər yəni, sufillərin hər birisində yox, ifrata varan formasında bu var. Yəni artıq pərdə qaldırılır və ona görə deyir ki, onlara artıq əmir və qadağalar olmur. Bu deyir, bunu iddia edən zındıq və Allaha küfr etmiş bir kimsedir. 10-cu qayda: El-abd yasiru ila Allahi bayna mutaalati minneti ve mushahadeti taqsir. Yəni insan deyə Allah tərəf səyr edir, Allah tərəf gedir. Allahın nemətini mütaliə etməklə və öz müqəssirliyini görməklə. Yəni insanın Yəni e, bu yolu Allaha tərəf aparan yolunu düzgün şəkildə getməsi necə olur? Niyəmləri bilməklə. Niyəmləri görməklə, etiraf etməklə. Yəni namaz olsun, digər ibadət olsun, yəni insan bilməlidir ki, bu Allahın ona olan nimətidir. Yəni özündən deyil, yəni özünün hünəri ilə deyil. Və bu cür düşünməlidir. Və ikinci isə Yarhamukullah. Yenə öz günahını düşünməlidir. Yəni mən nə qədər namazı yaxşı qılmağa çalışsam da tam şəkildə qılmağa mümkün deyil. Və yenə çalışır, yenə eee yaxşı qılsa belə yenə insan özünü müqəssir görür və elə hesab edir ki, yəni o namaz yəni Allah Taala onundan da daha ucaсына layiqdir. Yəni əməli tam yerinə yetirmiş kimi özünü görmür. Ona görə buyurur ki, kimni qeyrəhimullah, yəni insanın Allaha tərəf aparan yolunda düzgün getməsi necə olur? Niyəmləri bilməklə. Sən bilməlisən ki, sənin etdiyin hər hansı bir xeyir əməl Allahın sənə olan yardımıyladır. E, necə ki Allah təala Hucrat surəsində buyurur. E, Yani velakinnallaha habbabe ileykumul imana ve zeyyanehu fi kulubikum. Allah taala imanı sizə sevdirmiş, imanı sizin qəlbinizdə bəzəmişdir. Ve karraha ileykumul kufra vel fusuqa vel isyan ulaykuhumur rasidun. Sizə küfrü, fasilliyi və asili pis göstərmişdir. Onlar da doğru yolda olanlar. Fadlun minallahi ve ni'me. Bu da Allahın lütfü və nimətidir. Yəni sənin imanı ya gözəl görməyin. İmanın sənin qəlbində bəzənməsi. Sonra küfrü, fasikliyi və asilliyi pis görməyin, ona nifrət eləməyin sənin özündən deyil, bu Allahın sənə olan lütfü və nemətidir, yardımıdır. Hə ona görə bu çox mühüm məsələdir. Yəni sən bunlar düşündükcə, düzgün qəbul edədikcə, bir o qədər yaxşı gedir və bir o qədər də Allah qatında, yəni ucalır. Amma nə vaxt insan özündən gördüsə, onda əməllər batil olur. Mən namaz qıldım, mən belələr, mən belə elədim. Allahın yardımını unudarsa, onda artıq elə bilik insan və iyyəkənəsini doğrultmamış və həmçinin o əməli batil olmasına gətirib çıxardır. 11-ci qayda: Kullu nefsin yahrucu fi ghayri Mə yıqrab ilə Allah fa hu hasratun al-abd. İnsandan çıxan hər hansı bir nəfəs Allah'a yaxınlaşdırmırsa, yəni Allah'a yaxınlaşdırmayan işlərdə o nəfəsələr çıxırsa bu insan üçün bir həsrətdir. Peşmançılıqdır. Yəni insan çalışmalıdır ki maksimum hər bir vaxtını, anını Allah'a yaxınlaşdıran əməllərdə keçirsin. 12-ci qayda. Madaru seadeti və qutbu rahaha alə-təsdiq bil-vəid. Yəni seadətin əsası vəidi, yəni Hədəni Allah təq qorxudub günah əhlini üçün olan şeylər olacaqdı, bu vahid adlanır. Qorxutduğu şeylə vahid. Vəidi təsdiq etmək üzərindədir. İnsanın də səadəti vəidi hədəni təsdiq etməsinə bağlıdır. Nə qədər bunu güclü təsdiq edərsə, bir o qədər də insanın düzəlməsinə gətirib çıxarır. Yəni düzələrsə, o da səadəti əldə edir. 13-cü qayda Əl qalb izəm təla bi şeyin ləm yəbqa fi muhtasəli ghayrih. Əgər insanın qalbi bir şeylə dolarsa, başqası üçün yer qalmaz. Əgər insanın qalbi Allah sevgisi ilə dolarsa, başqa yaramaz şeylərə yer qalmaz. Yox, əgər yaramaz şeylərlən qalb dolarsa, onda Allah üçün, Allah sevgisi üçün, təvəkkül, ixtlas üçün yer qalmaz gönülsə çalışma aldık gəlbi Allah sevmək üçün, tanımaq üçün yaradılan bir evi başqa şeylər ilə doldurmasın. Yəni sən düşünməsin ki, mənim qəlbində bunlar da olsun, bunlar da olsun. Və bilməlidir ki, qəlb hansı qalib gəldisə onun üçündür. Gəlbik qəlbdə çırp, çarpışırlar. Allah üçün olan şeylər, Allahdan qeyrəsi üçün olan dünya və hansı daha güclü oldusa o birsən çıxardır. 14-cü qayda. يعرض للسالك معاطب و مهاله لا ينجي منها الا بصيره العلم. Yəni bu yolda gedən insanın qarşısına təhlükəli yollar, təhlükələr çıxır və onu ondan yalnız Elimdə bəsirətli olmaq onu qurtarır. Yəni bu yolda insan təhlükələrlə, fitnələrlə qarşılaşır. Onu aşması nə ilədir? Basiratul ilm, elimdə bəsirətli olmaqladır. 15-ci qayda: Mən arada anil haqqi və qafil baatil. Kim haqqdan üz döndərsə, batilə düşər cəzək Allah Taala buyurur: "Fə mədə bə'dəl haqqi illə zəlal". Haqqdan sonra yalan zəlalət vardır. Kim haqqdan üz döndərərsə, başqa yolu yoxdur, batilə düşər. 16-cı qayda: "Layusayuzanu bi-nafsi illə man arafaha, və man ahsana zannahu bi-nafsi fa huwa min ajhali an-nas bi-nafsihi". Nəfsi barəsində Yalnız onu tanıyan, nəfsini tanıyan insan pisəndə olar. Nəfsini tanıyan kimsə öz nəfsi barəsində pisəndə olar. Kim öz nəfsi barəsində öz nəfsi haqqında gözəl zəndədirsə, o insanlar içərisində öz nəfsini tanımayan ən cahil kimsədir. Yəni öz nəfsini tanımır ki, Ona görə öz nəfsi barəsində gözəl zəndədir. Amma kim öz nəfsini yaxşı tanıyarsa öz nəfsi barəsində pissəndə olar. Yəni heç vaxt nəfsi haqqında gözəl zənnə düşməs. Çünki zənnlər nəfslər nəfs ittiham üzərində yaranıb. Yəni insan öz nəfsini daima ittiham etməlidir nəfsini iqtiram etməlidir. Nəfs barəsində arxayin olmamalıdır. Ona görə nəfsə xavvan adlandırırlar. Xavvan, yəni tez-tez xəyanət edən. Yəni insan bir balaca buraxdısa nəfsini, anında insana xəyanət edir. Ona görə də insan nəfsini o xəsis şərik öz şərikini hesaba çəkdik kimi İnsan da öz nəfsini o cür hesaba çəkməlidir. 17-ci qayda: Rida al-abd bi-ta'atihi dalilun ala husniz-zanni bi-nafsihi wa jehlihi bi-huquqil-ubudiyya. İnsanın öz ibadətindən razı qalması öz nəfsi barəsində gözəl zəndə olmasına dəlildir. Və qulluğun haqqlarını bilməməsinə dəlildir. İnsanın öz etdiyi ibadətindən razı qalması, o deməkdir ki, öz nəfsindən nədir? Nəfs razıdır, gözəl zəndədir. Və həmçinin qulluğun haqqlarını bilmir. 18-ci qayda: Kəmalu nusratin alal adu bihasbi kemal i'tisam billah. Düşmən üzərində kamil şəkildə zəfər, qələbə çalmaq Allahdan kamil şəkildə Allahın dinindən kamil şəkildə yapışmasına görədir. Nə qədər Allahın dininə sarılarsa, bağlanarsa və bir o qədər də düşmənə qalim gələr. 19-cu qayda. Cinayətin böyük olması nədən doğur? Əmri təhzim etməkdən, əmr edəni təhzim etməkdən, üçüncü cəzanı təsdiq etməkdən. Deməli, cinayətin böyük olması nədən yaranır? Əmri təzmin etmək, sonra əmr edəni təzmin etmək, sonra cəzanı təsdiq etmək. Ona görə insanın əmrləri təzmin etməsi və əmr edən kimdir? Allahdır. Allahı təzmin etməsi və bir də cəzanı tək təsdiq etməsi Bu insanda etdiyi müqəssirliyin, günahın nə qədər böyük olmasını ortaya çıxardır. İnsan bunu doğruldarsa, cinayətini böyük görər. Yox, əgər bunları bilməzsə, bunları tənzim etməzsə, onda insanın cinayəti də kiçik görər. 20-ci qayda. El-kamilu man'udda xata'uhu. Kamil insan xətası sayılan insandır. Və həmçinin insan xatasını saymaqla kamilləşir. Səvablar elədi ki, İnsan savablara görə narahat olmasın. Yaxşı əməllərə görə. Çünki onlar yazılır. Onlardan zərərə qədər bir şey yoxa çıxmayacaqdır. İnsan çalışıb günahlarının saysın, günahlarını xatırlasın və tövbə etməsi üçün. Hər bir çirkin söz və əməl cahillikdən və zülümdən doğur. Çirkin söz və əməl nədən doğur? Cahil. Cahillikdən və zülümdən. Deməli, cahil və zalım insana hər şey gözləyə bilərsən. Cahil və bir də zalımna. İnsan da elə yaranıb. Allah təala buyurur: "İnnahu kan zaluman cahula." İnsan zalım və cahildir. Ona görə bunlar bilmək insana böyük rahatlıq verir. İnsanlarla davranarkən Sən biləndə ki, insan zalımdır, cahildir. Onun etdiyi cahilliklər, danışdığı pis sözlər və çirkin əməllər sənə təsir etməyəcək. Desən, insandır da, cahildir, zalımdır. Amma sən ona kamil şəkildə baxdığın zaman və ondan düzgün hərəkətlər çıxmadığı zaman sənə təsir edir. Necə ola bilər ki, o belə bir söz desin, belə bir hərəkət eləsin? Necə ki Sərhox insandan ayıq insanın hərəkətini gözləyirsəm. Sərhox insan hər hansı bir şey etdik zaman səni təsir eləmir. Və həmin içindəsən biləndə ki, insan insan olaraq düzəlmədikcə, yəni imana gəlmədikcə, özlərində işləmədikcə cahil və zalımdır. Cahil və zalımdan da hər bir söz və əməl gözləyə bilərsən. 22-ci qayda Ən-nəfs mənbəü kulli şerrin. Nəfs hər bir şərrin mənbəyidir. Nəfs hər bir şerrin pisliyin mənbəyidir. Və kullu xeyrin fiha fevə min Allah. Orda olan hər bir xeyir isə Allahdandır. Orda olan hər bir xeyir Allahdandır. Hmm. 23-cü qayda. Bu çox mühüm qaydalardan biridir. Kulləmə cəddəl əbdü fi'l-istiqaməti vəd-da'vatiləllah ciddə ədûvü fi igrâi sufahâi bih. İnsan nə qədər doğru yolda və Allaha dəvətdə çalışqan olarsa və düşmən də səfehləri ona qaldırmaq, ona tərəf qaldırmaqda çalışqan olar. Demə insan nə qədər doğru yolda və Allaha çağırışında ciddi olarsa, çalışqan olarsa və bir o qədər də düşmən, şeytan səfihləri ona tərəf qaldırmaqda ciddi və çalışqan olar. 24-cü ayda men et qan el ibadete taqulat alayhi. Kim ibadəti yaxşı yerinə yetirərsə ona ağır gələr. doğru düzgün tam şəkildə yerinə yetirmək istədiyiniz zaman ona ağır gələr. 25-ci fayda günahı az görmək asilliyi az, balaca görmək özü bir günahdır. İbadəti çox görmək də özü bir günahdır. İnsana əksinə ibadəti, etdiyi ibadəti az görməli günahı çox görməlidir. 26-cı qayda: Tadiyul vaqti yudfi nural muraqaba. Vaxtın zay edilməsi muraqaba nurunu söndürür. Muraqaba nədir? Muraqaba qalb əməllərindəndir. Yəni insan özünü Allahın nəzarətində hiss etməsidir. Vaxtı, insan vaxtı zay edəndə bu nur sönür artıq. Bu hisslər aradan qalxır. İlimiyyət dincəydə. Kullu mujiddin fi talab şeyin la budda an ya'luhu waqfatu wa futur. Hər hansı bir şeyi əldə etməkdə çalışan ciddi olan hər bir kimsəyə süslük və yorğunluq üz verməlidir. İnsan ciddi şəkildə bir şeyi tələb edirsə, o yolda süslük və yorğunluq ona üz verməlidir. Necə ki, hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Li kulli amelin shirrah. Hər bir əməlin yüksəkliyi vardır. Və li kulli shirratin fatra və hər bir o yüksəkliyin fəallığının da süslüyü, yorğunluğu vardır." Deməng o insana üz verə bilər. Amma insan möhkəm olarsa, onun da aşır sonu Əsənə biləmfə mən canı fətrətəhü ilə sünnətə fəqədəhtə kimində süslük vaxtı yorğunluq vaxtı mənim sünnəmə tərəf olarsa hidayət üzərində olar yox o va yəni o vaxtı sünnədən kənara çıxarsa hələk olar yəni alimlər izah edərək deyir ki olur insan bu yolda bəzən görsən ki insana ağırlıq süslük yorğunluq üz verir o vaxtda da heç olmasa insan Ə, sünnələri tərk etsə belə, fərzlərdən möhkəm yapışmalı və haramlara düşməməlidir. Əgər sünnələrin tərk etməsinə gətirib çıxarsa belə, fərzlərdən möhkəm yapışarsa və haramlardan özünü qoruyarsa, yenə yoluna düşəcək. Yox, əgər deyib, bu yorğunluq insanı sünnələrdən sonra fərzləri də tərk etməyə gətirib çıxarsa, haramlara düşərsə, onda hələk olar, Allah qorusun. 28-ci qayda: Tövbəni gecikdirmək özü bir günahdır. Onun başqa bir tövbəyə ehtiyacı var. Onun üçün də tövbə vacibdir. Tövbəni gecikdirmək özü bir günahdır. İnsan vaxtında etmədiksə, gecikdirsə, 1 gün, 2 gün, 2 gün gecikdirdiyinə görə onun üçün ayrıca tövbə etməlidir. 29-cu qayda: Tövbə nədir? Tövbə nəfsinin dəvətçisinə, nəfsinin qarşısına müxalif olaraq haqqın qarşısına boyun eğməsidir. Tövbə nədir? Nəfsinin istəkləri var. Nəfsinin istəklərinə müxalif olub haqqın dəvətçisinə boyun eğməsidir. 30-cu qayda: Kullu man asalla fa huwa jahil. Sahabələr icma ediblər ki, Allah'a asi olan hər bir insan cahildir. Allaha qarşı çıxan hər bir insan nədir? Cahildir. cahildir. İcma var. Çünki cəhalet iki yerə bölünür. Birincisi elin baxımından olan cahillik, haqqı bilməmək. Bir də var əməl cahilliyidir. Cəhlul əməl deyil, əməl cahilliyidir. Yəni o haqqı bilmək aydındır ki, o cahildir. Bir də var bildiyi halda, bildiyi halda əməl etmirsə nə sayılır? Cahil sayılır. Bildiyi halda Necə ki Fula ilə İbn Əyad Rəhiməllahu deyərdi ki: "Lə yazalu alim cahilan hətə ya'mal bima alim". Yəni alim di cahil olaraq qalar bildiyinə əməl etmədikcə. Nə vaq ki bildiyinə əməl edir, onda alim olur. Yəni insanın bilməsi, məlumatının olması alim deməsi deyil, nə qədər ki əməl etmir. Əməl edəndən sonra alim olur. Deməli icma ediblər ki, Allah'a qarşı çıxan, asi olan, günah edən Hər bir insan cahildir. 31-ci qayda: Əzdul vəl-inkisar ruhu ləbudiyyə və məxə və ləbəha. Zəllilik və Allahın qarşısında sımmaq qulluğun ruhudur. Qulluğun özəyidir. Yəni qulluğun ibadətin özəyi, əsası ruhu Allahın qarşısında sımmaq zəlillikdir. Yəni insanın ehtiyacını, kasıblığını izhar etməsidir. Yəni nə qədər insan öz kasıblığını, acizliyini, möhtaclığını Rəbbinin qarşısında izhar edərsə və bir o qədər də insan ucalır. Və qulluğun əsası elə budur. Bununla insan ucalır sadəcə hərəkətlər deyil. Hərəkətlərlə yanaşı insan öz kasibliyini, acizliyini Rəbbinin qarşısında izhar etməlidir, etdirməlidir. Yəni deməli nə qədər Rəbbinin qarşısında zəlil olursa və bir o qədər də Allahın qarşısında ucalır. Bu hələlik bunun kifayətlənir. Və sallallahu alayhi və səhbihi.